Salam hörmətli YouTube kanal izləyiciləri, hər vaxtınız xeyir olsun. Mən sizə bu gün Abşeron rayonu Masazır qəsəbəsində Bakı-Sumqayıt yolundan cəmi 200-250 metr məsafədə yerləşən, hündür bir ərazidə inşa edilmiş, şəxsi tikili, 3 otaqlı, təmirli həyət evini çəkib təqdim edirəm. Qeyd edim ki, evimiz 3 otaq, 100 kvadratə yaxın təşkil edir yaşayış sahəsi. Gördüyünüz kimi belə bir həyətan sahəsi var. Bütün kommunal xətləri mövcuddur. Əlim yandı qiymətlə satılır. Həyətə rahatlıqla 2-3 maşın daxil ola bilər və evimizin dörd bir yanına keçsətməyə mümkündür. Hətta evimizin zirzəmisi də var. Bu hissədə gördüyünüz kimi görünmür zirzəmisi olduğu, arxadan isə görünür. Gördüyünüz kimi o hissədə evimizin zirzəmisi var. Evimizin arxasına, yan tərəflərinə rahatlıqla keçsətmək mümkündür. Həyətində əlavə olaraq ehtiyac sünə quraşdırılıb 5 tonluq sünü var. Sanitar qovşağı və hamam otağı evimizin hayatında yerləşdirilib. Evimizin istilik sistemi kombidir. Bütün sayğaclar quraşdırılıb. Gördüyünüz kimi burada ham otağı yerləşir. Burada isə sanitar qoşaqı, bütün aksessuarlar qoşuldu vəziyyətdə. Yaşayışlı olan bir evdir. Bu hissədə isə kombi otağı, kombisinə qədər var. Belə bir terrası var. Daxil olan evimizin səsləsi tanış edeyim. Dəyərli izləyicilər, gördüyünüz kimi evimizin giriş hissəsində girişdə belə bir geniş qonaq otağı var. Otaqların ölçüləri çox genişdir. Stən şəxslər burada əlavə dəhliz kimi də yarada bilər ki, yataq otaqlarının qapıları qonaq otağına açılmasın deyə belə bir geniş qonaq otağı var. Bu qaz peçisini görərkən bilməyin ki, qazla işləyən istili sistemi, kombisi də var. Sadəcə əlavə olaraq quraşdırıblar qaz peçisini. Bu hissə də yerləşir evimizin bir yataq otağı. Otaqlar 5in 4-ə, 5in 5-ə otaqlardır. Bu hissədə isə bir yataq otağı yerləşir. Orta təmirli bir həyət evidir. Marşrut xəttinə, məktəbə çox yaxın bir ərazidə yerləşir. Burda isə yerləşir evimizin mətbəxi, çox geniş mətbəxi var. Əsas odu işıqlı bir evdir, hündür bir ərazidə inşa edilib. Qiymət 47.000 manata təklif olunur gəlib zəy vurub maraqlanıb gəlib daha yaxından tanış ola bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.